Maskar Liga. Günün daha bir karşılaşması Liders komandası ile İçerişer komandası karşı karşıya gelir bu karşılaşmada. İlk önce Eric komandası artı ile tanış olsak. Liders komandasında kapıda Şamil, ondan üstüne de Emin. Vasif. Emin komandanın kapitanı, daha sonra Tali. Azim ve İçerişer komandasına start heyeti ile tanış olsak. Kapıda Asif, ondan ön üstüde Rəşad, Adem, Hüseyin, Turqay ve Kamil. Özür istedim, Kamil Ləki meydandan kənarda, Qasım meydanda da Ləki. Səhvimi düzeldim. Adem, Qasım oynadı. Adem, Turqay, Emitte kaldı top. Tali, Hüseyin, Vasif. Zərbəsi alamadı. Zərbəsi verişə bilmədi Vasif. Kapıdan zərb olacaq Asif. Kapitan Hüseyinli oynamışdı ötürmə. Şamildə qaldı top. Azim, Tali. Burada kaldı top. Kaptan zərb olacaq. Asif, Şat, Adem. Zərbə qapıya Şamil. Ile toxunmuşdu. Şamil Həmidli oynadı. Adem, Adem. Böyle ki onda da Rəşadı düşündü. Ötürmə Hüseyin. Adem, zərbə. Direyə mane oldu topun qapıdan keçməsinə. Tali, zərbəsi keçmədi müdafiəçilərdən. Nazim çata bilmədi topa. Kapıdan zərbə Asif, uzun oynadı Hüseyin. Şamillərlə toxunmuşdu. Adem, zərbə qapıya. Qafetçilere deydi top. Bu arada hakim Şamili qırmızı vərəqə ilə cəzalandırdı. Artıq qapıda heç kəs yox idi, top birbaşa qapı istiqamətlənmişdi. Şamil isə yanlış oynadı top. Əlinə tuş gəldi.
O deməkdir ki, Leaders komandası bir nəfər azlıqda oyuna davam edir. 3 dəqiqə müddətində əgər qol gələrsə isə birbaşa 6-cı oyuncu meydana daxil ola bilər, amma artıq Şamil oyuna davam edə bilməz. Qapıda hələ ki Həmid davam edəcək. Adəm zərbə alınmadı. Çərçivəyə düşə bilmədi. Turqay. Hüseynin zərbəsi. Həmid dəf etdi. Talih. Adəm. Son müdaxilə Vasifdən. Əşad. Zərbə qapıya alınmadı. Artıq tam heyətlə davam etmək olar meydanda. Şat. Ali yerdə qaldı. Hakim qobuldu qeyd aldı. Hakim Rəşad da sarı vərəqələ cəzalandı orada. Qobulduğa görə altıncı oyuncu kimisə Leaders komandasına Mir Xaliq meydana daxil olub. Yedə qalan oyuncu emin olmuşdu daha bir. Cərmə zərbəsi olacaq. Topun arxasında emin. Asif. 2 nəfərdən ibarət canlı səddini qurub. Taliyə zərbəsi. Qasımın əlinə dəymişdi. Taliyə vur, Taliyə. Penaltı olacaq topun arxasında Taliyə. Asif diqqətli. Taliyə etmədi. Leaders komandası hesabı açır. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 1-0 olan Leaders komandası hesabı açır. Leaders komandası 1. Çərşər komandası 0. Tali penaltidən topu qapıdan keçirməyi bacardı. Uzaqlaşdırdı. Vasifin zərbəsi keçmədi. Mixalik topu rəqibinə vuraraq meydandan çıxarır. Tali. Vasif. Azim. Qarşısında Hüseyin var. Zərbəsi keçmədi. Top təkrar ondadır. Daha bir zərbə alınmadı. Arda-arda zərbələr Leaders komandasına. Vasif, Emin. Zərbə Asif. Şöylədi qapıca. Bəsə Vasif kobud oynamışdı Hüseyinə qarşı. Leaders komandasının minimal hesablı üstünlüyü davam edir. Çərşər komandası qarşısında.
Talih top etkisi Çarşar komandasına emin. İmkan vermediler. Pasif. Zərbə alamadı davamında isə. Qasım uzaqlaşdırdı. Həmid. Uzun ötürmə Talih. Eminin başla zərbəsi. İstədi kim alamadı. Daha bir top etkisi. Həmid. İrxalik. Ara pasa. Talih'e doğru. Asif. Bu nəzarət edirdi. Məsələn onun nəzarət altında top meydanı tərk etdi. Hüseyin, kapitan. Adama yaxşı ötürmə verməyi bacardı Adem. Zərbə mövqeyi Nazim. Süsləsi ilə zərbanın qarşısını kəsdi. Rəşad. Ötürmə keçmədi. Tekrar Rəşadda qaldı top. Asif. Asif. İrxalik. Ötürmə verməyi düşünürdü amma istədiyi kimi toxunuş edə bilmədi. Rəşad. Adem. Tekrar Rəşadla oynadı. Hüseyin, Adem. Tekrar Hüseyin. Zərbə gələcəkmi? Nazim uzaqlaşdırdı. Bir başa qapı və gol. Çox gözəl bir gol. Möhtəşəm bir gol. Eminin zərbəsində Asifin hissədə idi. Heç bir toxunuş edə bilmədi. Reaksiya verə bilmədi. Gəlin bu gözəl gol təkrarını bir daha izləyək. Hesab 2-0 olur. İdris komandası 2, İçərişəhər komandası 0. Son gol Emindən gəldi, həqiqətən də çox gözəl. Düşünmüşdü, məhz düşündüyü kimi də. Alanda həftənin qolları siyasında ilk sıralarda öz yerini tutacaq bu gol. Xaliqin zərbəsi Asif dəf etdi. Davam edəsə Rəşad uzaqlaşdırdı. Qapıdan zərbə olacaq. Asif Hüseyinlə oynadı. Adem. Tamam, başları bu epizoddan aşa bilmədi. Hüseyinin önünə düşünmüşdə türməni ama Adəmin ötürməsinin arxasında da qaldı. Hüseyin. Talih topu rəqibinə vuraraq meydandan çıxardı. Hakim mənləyin eyni fikirdə deyil. Topu sağır Talihdən çıxdığına işarə etdi. Hüseyin zərbəsi və qol. Fərq bir eynir. Kapitan topu qapıdan keçirdi. Gəlin gol təkrarını bir daha izləyək. Hesab 2-1 olar.
Lers komandası 2, Cərişər komandası 1. Kapten Hüseyin fərqləmişdi son olaraq. Cərimə zərbəsi olacaq. Topun arxasında Vasif. Vasif 2 nəfərdə imarət canlı səddini qurub. Vasifin zərbəsi. Canlı səddi 2 etsi az fərqlə. Dirəyin yanından top meydana tərk etdi. Top etkisi Nazim. Aşağıda qaldı. Adəm. Bu götürdü irəlilədi. Ötürmə kapitan Hüseyin. Təkrar Adəm düşüncəsi. Keçmədi ötürmə Mirxalik. Şalonda Talin ötürməsi Nazim. Zərbə. Şansı və gol Nazim. Fərqi yenidən 2-yə yüksəldir. Gəlin qol təkranı bir daha izləyək. Hesab 3-1 olur. Dinamlı oynadı qapısında. Lidiyas komandası 3. Cərişər komandası 1. Kapitan Hüseyin, Adəm zərbə mövqeyi axtarırdı. Nazim cüssəsi ilə zərbənin qarşısını kəsmişdi. Zərbə Hüseyinlə və qol. Top qapıdan keçir. Hüseyin fərqlənir. Fərq yenidən bir inir. Kapitan dubl etdi, gəlin qol təkrarını bir daha izləyək. Birinci səni bitirdi, bir neçə dəqiqəli fasilə olacaq və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisə başlayır, oyun qaldığı yerdən davam edir. Nəzərdə satdırım ki, hesab 3-2-dir. Lidiyas komandası 3-2 hesabı ilə öndədir. Cərişər komandası qarşısında. Birinci qısa nəzər yetdirsək. Lidiyas komandası hesabı açmışdı. Talin penaltı zərbəsi ilə sonra Emin. Gözəl qolla yadda qaldı. Möhtəşəm qolla yadda qaldı. Və Adəm və bərabərlik qolu. İkincisinin başlarında. Adəm fərqləndi, bərabərliyi qazandırdı komandasına. Gələ qol təkrarını bir daha izləyək. Hesab 3-3 olar. Cərişər komandası 3. Lidiyas komandası 3, bərabər rəqib Adəmdən gəldi. Birincisədən bəhs edirdim ki, qol gəldi. Lidiyas komandası hesabı açmışdı. Fərqi 2 yüksəltdi. Daha sonra kapitan Hüseyindən bir qol gəldi. 2-1 və sonra Lidiyas komandası yenidən fərqi 2 yüksəltmişdi ki, kapitan dubl etdi. Hesab 3-2-yə qədər gəlib çatdı. İkincisənin başlarında. Adəm fərqləndi və hesab artıq 3-3-sə. Hüseyin. Zərbə. Qapıyı alamadı. Əmit. Tali. Xaliqin önü istiqamətində. Emin. Geçə bilmədi Rəşada. Adəm. Ötürmə. Kapitan Hüseyinə doğru. Hüseyin zərbəsi tam istədi. Hüküm alınmadı. Adəm.
Nazif topu aldı rəqibinə. Nazif. Hürmək keçmədi Mirxalik. Talib. Təkrar Mirxalik düşüncəsi. Alınmada. Emin. Vasif. Ali. Şərif Vasifə çatmadı. Emin zərbəsi. Vasif. Dəf etməyi bacardı bu zərbəni. Tale. Emit. Çıxın getmədən uzaqlaşdır topa. Adem, kapitan Hüseyin. Zərbəsi Emit. İnamlı oynadı qapısında. Vasif. Zərbəsi. Vasif topu saxlaya bilmədi. Kimsən zərbə alacaq. Xaliqin zərbəsi. Onu şuvar edən müdafiəçilərdən səhv etmirəmsə daha bir kimsən zərbə olmalı da. Vasifdən gəlmişdi. Tali. Vəldi zərbə ama. Geri dəqiq bir zərbə top qapıdan. Xeyli aralı keçir. Hüseyin. İlxalik uzaqlaşdırdı. Rəşad. Əmir. Çıxışda düzgün oynamışdı. Arada oyuncu dəyişikliyi olub Turqayın yerinə Kamil meydanda da. Emin. Səhvəsi. Bir dəqiqə alanda. Hüseyin. Bir xalik ayaq koymuşdu Vasif. Hüseyinin zərbəsi geçmədi. Vasif. Zərbə alamadı. Uzun oynadı. İçim toxuna bilmədi topa. Əmitdə qaldı top. Şat. Zaten Vasif topu oyuna daxil edəcək. Emin. Emin çoxu da qeyd alar. Şat kopu da oynamışdı Emin'e karşı. Cərmə zərbəsi olacaq. İki nəfər deyim var. Canlı səddini qurub Asif zərbə. Emin'le
Sədi kim alamada Nazim. Emin. Eminin zərbəsi Rəşad. Üstəsi ilə zərbənin qarşısını kəsir. İrxalik. Adem. Ya, Rəşad. Adem. Rəşad. Zərbə qapıya. Səsiyə düşə bilmədi kapitan. Xalik top qabından keçmədi. Mirxaliqin zərbəsi isə Nasferklə dirən yana top meydanı tərk etdi. Bu epizodda isə Adəmə qarşı bir köbulluq var idi Vasif. Köbulu oynamışdı və Hakim Vasifi sarı vərəqələ cəzalandırdı. Adəmin zərbəsi dirəyin yanından düz meydanı tərk edir. Uzun oynadı. Rəşad qarşıladı. Kapitan Hüseyin. Olayı çevirə bilmədi qapıya. Ümid Tali. Şərbə keçmədi. Tali. Ümid. Yatırmə. Keçmədi. Kamil Adəmin ön istiqamətində. Hakim Həmidi sarı vərəqələ cəzalandı. Qapısını tərk edərək Qapısını tərk edərkən yanlış oynamışdı. Adəmə qarşı köbudu oynamışdı. Hüseyin Həmid dəf etdi. Şat. Demək keçmədi. Hüseyin. Turqay daxına bilmədi. Əmit. Rəşadın amma oynadı müdafiədə. İrxalik, Əmin hərəkətləcək düşürmüşdü alamadı. Adəm. Hüseyin. Ətirmə keçmədi. Hüseyin. Adəm. Hüseyinin zərbəsi. Əmit. Sonunda yaxşı reaksiya verdi. Davam edəsə Vasif uzaqlaşdırdı. Hüseyin.
Hüseyin. Serbesi. Geçmedi. Adem. Halik uzaklaştırdı. Üçüncü zərb olacaq. Hüseyin. Ötürmə. Kamil. Turqay. Taliyə uzaqlaşdırdı. Hüseyinin zərbəsi Həmid İnamlı oynadı. Orada Leaders komandasında artık. Kapçı dəhşir oldu. Kapıda Vasifdir. Həmid isə meydandadır. Tali. Sərbəst alamadı Adem. Rəşad. Dirdi topu Rəşad. Adem. Kamil. Adem'in zərbəsi və qol. Adem fərqləndi. Topu etdi Adem. Və komandasını önə keçirdi. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 4-3 olur. İçərişər komandası önə keçdi. İçərişər komandası 4, Leaders komandası 3. Və biz qolu təkrar da izləyərkən cərimə zərbəsi qeydə alanda Rəşad ikinci sarı vərəq ilə, qırmızı vərəq ilə meydana kənarlaşdırıldı. Bir nəfər azlıqda davam edir İçərişər komandası. Azim. Adem. Hüseyin zərbə olacaq. Hüseyin və qol Adem. Topu qapıdan keçirdi Adem. Bir qədər də artıq gəlin qol təkrarını bir daha izləyək. Hesab 5-3 olur. Zərbə qapı Asif dəf etdi. Zərşəhər komandası 5, Leaders komandası 3. Ali uzaqlaşdırdı. Hakim Adem'i de sarı vərəq ilə cəzalandırdı. Vaxta uzatmağa yönəlik hərəkətlər. Artıq son dəqiqə oynanılır meydanda. Hüseyin taliyə ayaq qoydu. Nəmit. Nazim. Nəmit. Zərbəsi çərçivəyə düşə bilmədi.
Azim. Emit. Emin'in zərbəsi. Alınmadı. Bitirir. Cərşəhər komandası 5-3 hesabı ilə Leaders komandasına qalib gələr. İki komandaya növbəti oyunlarda uğurlar arzu edirik.